Nigarim dilbərim gəl ki, Nigarim dilbərim gəl ki, qalıb zillətdə aşiqlər, qalıb zillətdə aşiqlər. Çəkir gündüz gecə fikrin sənin həsrətdə aşiqlər, yanır həsrətdə aşiqlər. Sənin üçün ağlayanlar adlanır terrorçu bir dəstə. Sənin üçün ağlayanlar adlanır terrorçu bir dəstə. Könüllər eşqidən xəstə. Tökür yaş gözlərindən ağlayır xəlvətdə aşiqlər. Batır dəhşətdə aşiqlər. Nə ay çıxsın, nə gün doxsun, baban peyğəmbərin rahin. Bu gözlər görməyən yolda tutubdur səncə nuri həq gedir zülmətdə aşiqlər. Baxır heyrətdə aşiqlər. Sənə aşiqliyin ey dost, özü bir başqa aləmdir. Diyari abı zəmzəmdir, içər kövsər meyindən məst olar zənnətdə aşiqlər. Gəzər zənnətdə aşiqlər. İlahi sən qoruy nə olar? Bəladan nardaran əhlin, Hüseynin şəninə xatir, qalıb işgəncəyə məruz, əzab əziyyətdə aşiqlər. Baxır heyrətdə aşiqlər. Demə elməddin ol yarın, bilən yoxdur yerin yurdun, könül görməzsə göz görməz, tutub qəlbində bir istək, gedir bir xəttə aşiqlər. Baxır heyrətdə aşiqlər. Yetər imdada səbr eylə. Yetər imdada səbr eylə. Axır aləmlərin Rəbbi. Yetər imdada səbr eylə. Axır aləmlərin Rəbbi, nə bir ləhzə bezir, nə vırnıxır aləmlərin Rəbbi. O rəhmandır, rəhimdir kim, xeyirli bircə iş görsə, günahın dəftər üstündən çıxır aləmlərin Rəbbi. Yaratmış xilqəti xaliq, dəmaldəm imtihan etsin, kimin azadədir kimni, sıxır aləmlərin Rəbbi. Yetər imdada səbr eylə, axır aləmlərin Rəbbi. Tutar ahım mənim də, ey yıxan, can mülkümüz səbr et. Fələklər yıxmayan mülkü yıxır aləmlərin Rəbbi. Nə qədri fürsətim vardır, fəqirə məzluma əl tut, darıxma sən də elməddin, baxır aləmlərin Rəbbi. Darıxma sən də elməddin, baxır aləmlərin Rəbbi.